işlerində, uğur biznesində, gedişlərində. Siz ani qaqsız budur ancaq peşə, pul qazanmaq işimiz olub həmişə. Tanısınlar gərək mərd oğulları, sadə dilə lap olsa da pulları. Hər biri istinli qaqaşlardılar, bir vasib o bir sürəyalı. Qardaşa qardaşdır dayaq həyatda, çoxsuna patiş qadılar halaldı. Hər biri istinli qaqaşlardılar, bir vasib o bir sürəyalı. Qardaşa qardaşdır dayaq həyatda, çoxsuna patiş qadılar halaldı. Fəxirdi vasit kimi qardaşım var, marka F-16 buzda maşın var. Elə ki uşaqlar yığışır kalonda, çox abaslı qonka başlayır onda. Kalonka titriyir mahni səsinə, gəl danışan dostların nəvəsinə. Hər biri istinli qaqaşlardılar, biri vasit o bir sürəyalı. Qardaşa qardaşdır dayaq həyatda, çoxsuna patiş qadılar halaldı. Hər biri istinli qaqaşlardılar, biri vasib o bir sürəyalı. Qardaşa qardaşdır dayaq həyatda, çoxsuna patiş qadılar halaldı. Kardeşti dayak ne yakta, çoksuna patiş kadılar halaldı.